Salam dəyərli vətənlərim, Allah sizə var eləsin, Allah sizə bər xudar eləsin, dəyərli vətənlərim, dəyərli Azərbaycanlılar. Dəhşətdir. İlham Əliyev koronavirusdan sallaşıb qalıbdı. Koronavirus e, görürsüz bütün dünyada bütün qadağalar yumuşaldılır. Azərbaycan özündə beynəlxalq hava məkanı açılır. Ərəblər gəlsin, yaxşı bazlıq eləsinlər, İlhamın otellərində və s. və illahı. Amma ki Bir erməni sərhəddə 1 saat qala bilməz erməni sərhəddində. 70-80 gündür millətimizi rəzil, rusva eliyiblər, şərəfsiz eliyiblər. Rəzil, rusva eliyiblər. Çöllərdə yatır insanlarımız. Əziz vətənam. Dəyərli Azərbaycanlılar. İlham Əliyev 24 saat 4 istiqamətindən qaçış planı daima hazırdı. İlham Əliyev sadəcə koronavirusdan sağlaşıb qalıbdı. Rusiyadan da kömək yoxdur. İran gör, kalıpsa, i gör nə günə qalıbsa İlham Əliyev İranı müdafiə eləyir. Yəni Qara e, Bağa hücum olsa özləri dedizdirir ha İranı, xalqın gözünü qorxtmar üçün. Qara Bağa hücum eləyərsə, güya İran ikizada Bakıda olacaq. Görün necə nice, e, mənasız, düşovka siyasət aparırlar. Kaçaryan türmədən İlham Əliyev el müdafiə eləyir. Görün vəziyyət nə yerə qalıbsa Kaçaryan türmədən İlham Əliyev bunu müdafiə edir. Sanki Heydər Əliyev yumşaq siyasət aparırmış. İlham Əliyev sərt siyasət aparır. İlham Əliyev nə bilim Qara Bağ alacaq belə elə. Əzəmətə müdafiə naziri Alladır. Müdafiə naziri Azərbaycan dilini bilmir. Qardaş Ermənistandadır, həmsu uşaqlar Ermənistandadır. Onu mən göstərdim, yayımladım. Baş qələcəzis Azərbaycanlı deyil. Nə müdafiə naziri, nə İlham Əliyev, nə Nəcibəddin Sadıqov Azərbaycan vətəndaşı deyil. Dünyanın harasında belə bir şey var? Dünyanın harasında belə bir şey var. İndi də xalqalladılar. İndiyə kimi İlham Əliyev deyirdi. Ay İrəvanı əzəcək, ay nə biləmi nə yeməyəcək? Hə, cındırar. Nəyə əzirsiz? İndiyə kimi 28 ildə nəyə əzmisiz? Bir dənə müharibə başladın, qaçdın Amerikaya. Ermənlərin xahişi ilə müharibəni qoşunları geri çəkdi. E, sən Qarabağ alan sibilsənə Ə, sənin açarın İlham Əliyev. Özündən başqa, arvadından başqa ən azı 5-6 dövlətdədir Zəhrə dalının açarı. Putində, Erdoğan'da, nədir, Morda, burda Paşenyanda, Vardanyanda. Sən nə bilirsə, sən ancaq oğurlaşdıq bilirsən. Dədən baş kəsməkdən başqa heç, kim, heç nə bilmirdi. Sən də ancaq müxalifətdən mübarizə aparmaqdan, bloqerləri öldürmək istəməkdən başqa Bloqerlərin başına pul qoymaqdan başqa heç nə bilmirsən. Deyiləm də, gör nə yerə qalıbsa. Vəziyyətlə yerdədir ki, Fövqəladə Hallar Nazirliyinin, Fövqəladə Hallar Nazirliyinin binasını satır. Artıq binaları, dövlət binalarını satırlar. Artıq hər bir hissələrini, nazirlərini satırlar. Satasaçdır, satdı, qaçaqaçdır. Hamısı alır villa, daşıyırlar. Hamısının anasından əmdiğini burundan tökəcək. Bir Amerikaya baxın. İlham Əliyev, xalq elə qalxandan ağaracaqsan İlham Əliyev. Amerika görsən İlham Əliyev. Xalq elə qalxandan ağaracaqsan. Hələ nəzərə al ki, Amerikalılar bizdən 100 dəfə yaxşı yaşayırdılar. 100 dəfə. Amerika pis dövlət olsaydı, Amerika Diktator olsaydı, nə cəzə verdi o boyda bütün dünya axı bu Amerikada yaşamaq istəyir. Amerika demokratik bir dövlət. Sadəcə polisdir, qara dərili olanların ta qədindən e, şəxsi ədəbətləri də var. Qara zaman-zaman ölüm olubdu qara dərilər, sonra həmən polisi cəzalandırıblar. Amma sən bir polisi cəzalandırmısan İlham Əliyə. İlham Əliyə anandan əmdiğini burnundan tökəcəyisə Bu xalq sənin anandan əmdiğini burnundan tökəcək İlham Əliyev. Bu xalq sənin soyumu kökünü qurudacaq İlham Əliyev. İlham Əliyev, sən bu xalqın soyunu kökünü qurudursan. 6 milyon insanı didərcin salmısan. Millətimi pərəmpərən salmısan. Soyqırım yaşadırsan. Bir dənə, bir dənə Eldar Mahmudovun İngiltərədəki təkcə tapılan Əmlakçının pulu qədər 2 aydır sən xalqa pul verməmsən. Yalanan da deyirsən 3 milyard 800 milyon dollar pul xərçləmişəm, ya manat pul xərçləmişəm. Yalançının ata-batasına lənət. Yalançının namusuna lənət. Hə sən 3 milyard 800 milyonu hara xərçləmisən hə? Hə pişik gözdağa gəlsən bizə. Hə çındır. Hə sən cimmə qoyub gəzdirərəm hə İlham Əliyev. Sənin nazirinini də, kürküçüklərini də cimmə qoyub gəzdirərəm hə. Asan, bir çıxıb evə məndən qabaq-qabağa nazirlərin çıxsın. Sən o araşdırmacıları xəçdəmisinizə? Hə? Yalançı. Hə? Mən də deyirəm sən heç 380 deyirsən ə, 3 milyon 8 3 milyard 800 milyon deyirsən xalqa koronavirus dövründə xərcləmisən. Hə? Mən də deyirəm heç 380 milyon xərcləməmisən. 10 qat ə, aşağı deyirəm. Və deyirəm ki, yalançın namusu Senegalının pastelində olsun. Hə, gəl özünüzə gəlin, hə oğraş-oğraş danışmayın, hə, müharibə bay. Hə, iki təyyarə alanda birini Erməni almızan, birini özünə. Arvadın ildə bir yerə təyyarə alıbdı, Erməni Su-35, Su-30SM 5-ci nəsil təyyarə alıbdı. Sənin arvadığın yuxarıda kəf eləmək üçün Saonalı təyyarəsinin qiymətinə 17 dənə Gərəzi bombardımanca təyyarə almaq olardı. Hə şeytan alanı söydünən oğruçdan Qarabağ alanlar olar. Separatçı rejimə 1 milyard pul verənlər, soy elektrik stansiyası 5 körpü titdirənlər Qarabağ alan olar. Bir gecədə 558 nəfərimizi düşmənə satanlar, Erməni qoşunları geri çəkənlər, Paşenyanla oturub ancaq Elçi bəyin dalınla, müxalifətin dalınla Palaska'dan Palaska'ya da şərəfsizdən Haşenyenə nağzaqza verib, cumhuriyyəti Məmmədəmin Rəsulzadəni hədəf alan oğraçdan, binamustdan Qarabağ alan olar. Arvadını qorumayan, götünü qoruyanmayan, ailəsini qoruyanmayan, hə e, ətrafından belə xəbəri olmayan, hə e, Qarabağ alan olar. Hə e, üzünüzə gəlin, hə e, üzünüzə daha bəsdir. Daha bəsdi. Ölmək, ölməkdir, xırıldamaq nə deməkdir? Sosial partlayışı hazırlaşın millət. İdarə olunan, dincin qılaba hazırlaşın millət. Güc strukturları da xalqın yanındadır. Bezi bahartır. Daxili qoşunların bütün hərbi hissələrlə əlaqə saxlayıram. Müdafiə Naziri, o biri nazirlər, hamısı bezib, polislər də bezib. Xalq ayağı sadəcə bunların o, Yezid qanı daşıyan, Erməni qanı daşıyan, anası ağzından hamilə qalan o bir səcə bir 50, 100, 150, 200 belə də bir neçə onlarla ya bir neçə yüzlərlə polis var. Onlar da qanı qanımızdan deyil. Əzan səslərimizi susduran icra Avropada əzan səsləri susmuyub. Əzan səslərimizi susduran Oğraşdan inqilab eləyən olub. Yəni nədir? Qarabağ əlan ola. Millətimə soyqırım yaşadan Oğraşdan, Qarabağ əlan ola. Uşaq pulu verməyən oğraşdan, müəllimə 70-100 dollar verən oğraşdan Qarabağ alan ola. Necə də əlhamdəran bu yayıma baxan kimi dərhal gəlin. İnqilab TV Azərbaycan tapın, bilirem, cizdədillər. O qəhəbə varı, qəhəbə Lukaşenko'nun 3 gün qabağında lüt sarı gəlin oynayıb, o cin sorğanını əmən. Həmin o adam YouTube-un Azərbaycanda paylaşan o şirkətinin, o bölgənin şirkətini Alıb də o neçə ildən almışdı. İndi mən oxuyacağam onu, qərarı da oxuyacağam, qərarı da oxuyacağam. Səv eləməncə 2000. E, Məcə Ə e, e, Eldar Mahmudov 8 kaset, 2800 kaseti çəkəndə onu aldı ki, paylaşılmasın. Nə bilmən, nəzər öz müəssəflərindən. İndi onu oxuyacağam, e, sərəncammı burda? Gəlin İnqilab TV Azərbaycan. Düzdür, təsir edirlər. Tapmaq olmur. Azərbaycanda yayımına çox təsirli. Amma vuruşun, çalışın. Pisat vuruşmaq zamanıdır. Hər kəs əlini daşın altında qoymalıdır. Zaman qəti imkan tədbirləri tələb eləyir. Vəssalam. Gəlin ora indi keçirəm canlı yayıma. Sağ olun, salamat qalın.